Biz çok şadır ki bugün hanınız buradasınız. Ve gelecek haftada olan tedbirlerimizde ben müzakere edeceğim. Bu akseleratör programı çerçevesinde biz beynəlxalq ve liderlerden öğrenebileceksiniz. Bu meseleleri mesela medeniyet sektöründe rehberlik, teşkilat ve inkişaftır. Kreativ programlardır, agahlığın artırılması, dəstək, siyasiyyatın qurulması məsələləridir. Bu geniş bir programdır və mənə gəlir ki, bu çox maraqlı bir şey olacaqdır. Xasar Rodriguez'dir mənim adım. Mən bugün sizin için bu açılış iclasımızı aparıcısı olacağım. İclasımıza başlayaq və ən yaşlı Avropadakı şəbəkələrdən birinin biriylə başlayacaq. Bu Trans-Europaldır. 83-cü ildə təşkil olunmuşdur və onun təşkilatı, idarə etmə məsələləri barəsində məlumat edəcək. Helena var. Bizə İrena bu barədə danışacaqdır. Təşkilatın özü barəsində və başqa əlavə məsələlər də qeyd edəcək. O özü çox sahəli və İncə sənət mütəxəssisidir, həm prodüserdir, həm dəstəkləyicidir. Xüsusilə vətəndaş sektoru ilə deməli, əməkdaşlıq qurmaq üçün Xorvatiyada hazırda fəaliyyət göstərir və 110-dan çox sosial mədəni təşkilatlar burada toplanıbdır Xorvatiyada, Polada. Çox maraqlı bir layihədir. Orada layihə rəhbərləyir. Burada icmalar toplanır. 15 min kvadrat metrlik bir bina tikilidə. Trans-Europalın prezidentidir 19-cu ildən itibarən və bugün ən ilkin səviyyədən bu təsirin mahiyyəti barəsində danışacaq. Buyurun, İrena, söz verir sizə. Hamınızı salamlayıram, hamınızı ürəkdən salamlayıram. Hamınızla birgə olmaq çox xoşdur və biz çox şadıq ki, Avropamız genişlənir. Daha az bildiyimiz ölkələr də, məsələn, Azərbaycan kimi artıq bizə qoşulur. Bu layihə, giriş olaraq mən sizə bir balaca bu layihə barəsində məlumat verəcəm ki, növbəti 5 ay davam edəcəkdir. Müstəqil mədəniyyət sektoru barəsində də məlumat verəcəm və bir qədər motivasiyaya da tətbiq edəcəm. Biz yeni bir torpaqlara mədəniyyətin yayılması məsələsini dəstəkləyirik. Yəni ki, burada yeni innovasiyadır və auditorin dəyərlərinin anlayışının reallığa doğru çevrilməsini, dəyişməsini dəstəkləyir. Yəni ki, ümumiyyətlə, incəsənət ümumiyyətlə cəmiyyəti dəyişə bilər, anlayışları dəyişə bilər. Sərgilərdir, şovlardır, bu kimi tədbirlər, hər şeyi bunlar birləşdirir və həmrəylik yaradır və İcma inkişaf sahəsində bu dəstək verə bilər. İncəsənət və mədəniyyət demokratik və inklüziv cəmiyyət yaradır və icmaların həyat qabiliyyətini gücləndirir. Yəni ki, nəyə görə? Bu demək deyil ki, sual versəniz ki, müstəqil mədəniyyət sektorunun niyə böyük əhəmiyyəti var? Mən sizə deyərəm ki, çünki geniş icmaları cəlb edir, yeni iştirak imkanlarını yaradır. Bu sahədə işləyən insanlar, onlar dəyişikləri tətbiq edir. Onlar danışır, auditoriyanı cəlb edir, yerli yeni emosiyalar, yeni hisslər tətbiq edir. Həddən bu təşkilatlar çox ənənəvi şəkildə fəaliyyət göstərir, amma müstəqil şəkildə fəaliyyət göstərən bu qurumlar innovasiya və eksperimentləri açıq olur. Bu, mədəniyyət qurumlarının daha inklüziv olmasına sövq edə bilər.
və cəmiyyətdə daha inklüzivliyi tətbiq etməyə şərait yarada bilər. Əslində bu sektorlar mədəniyyət akseleratorlarıdır. Bu mərkəzlər yerli səviyyədə mədəni iştirakın hədəf mərkəz nöqtələridir. Xüsusilə gəlicilər üçün yeni mütəxəssislər kimi bu mərkəzlər xüsusilə sosial konstruktiv demokratik debatlar, müzakirələr üçün bir mühit yaradır ki və sosial bölgü də, bölünmə də, parçalanma da burada baş vermiş. Bu yaxınlarda müxtəlif sahələr bizdə açılıbdır. Dünyanın müxtəlif yerlərdə bəli, dövlət vətəndaş cəmiyyəti əməkdaşlığı şahidi oluruq və bu tədbirlərin üstünlüyü ondan ibarətdir ki, müxtəlif sahənin nümayəndələri bura cəlb oluna bilər. Bu kimi sahələr birgə sərgilər üçün və bu kimi tədbirlər üçün istifadə olunur və başqa fərqli yaş qrupları, fərqli yaş qrupları üçün tədbirlər təşkil oluna bilər. Bütün bu yaş qruplarının birləşdirilməsi bu yeni bilikdir, yeni ideyalardır və əməkdaşlıq üçün fürsət və imkandır. Və burada biz Trans-European Hall-a gəldik. Bu bizim şəbəkədir ki, bu kimi ölkə səviyyəli nümayəndələrin birləşdirir. Ekranı indi paylaşım, sizə göstərim. Tanış olaq bizim şəkən Trans-Europe Halls, yəni bir şəbəkədir. Biz köhnə binaları ölkə Avropada bütün köhnə binaları götürüb mədəniyyət mərkəzlərinə çeviririk və bununla da bizim çevrəmizi, şəhərlərimizi, ətrafımızı dəyişirik. Məsələn, Trans-European Halls, yəni böyük zallar, bütün Avropada olan zallar deməkdir ki, bir nəfərdir. Ürək şəhərini görürsünüz, köhnəlmiş, tərk edilmiş bir binadır və artıq qeyd etdiyi kimi biz ən yaşlı və Avropanın ən dinamik şəbəkələrdən biriyik. Biz belə binaları götürüb və 83-cü ildən bu binaları çeviririk mədəniyyət mərkəzləri üçün yararlı tikirlərə. 127 üzvümüz var 36 ölkədə. Getdikcə də bu mərkəzlər, bizə qoşulan mərkəzlərin sayı artır və biz artıq bütün Avropaya yayılırıq və hamını birləşdiririk, əlaqələndiririk. Biz vətəndaş cəmiyyəti, mədəniyyəti, kreativ təşkilatının təşəbbüslərinin dəstəklənməsi və məqsədini daşıyırıq və bu dəstəyimizlə biz göstərir. Məsələn, hər şey Brüsseldə mədəniyyət mərkəzində başladı. Ən vacib məsələlərdən biri də ondan ibarətdir ki, biz birləşdiririk və əlaqələndiririk. Bir çox Avropada mərkəz var ki, insanları biz birləşdiririk. Yəni, burada fikirlər, düşüncələr paylaşılır, proqramlar, imkanlar açılır, yeni ideyalar açılır. İldə iki dəfə görüşürük yazda və payızda. Adətən biz təbii ki, koronadan əvvəl hər dəfə müxtəlif yerlərdə görüşürdük ki, müxtəlif üzvlərin mərkəzlərində və bununla da bəlkə də biz əlavə tanışlıq edirdik ki, xüsusilə Avropanın bu hissəsində daha yaxşı tanış oluruq. Yəni, tanış olurduq. Bizim əsas qüvvəmiz özünü idarə etmədədir. Nəinki bu müstəqillik, müstəqil mədəni tədbirlər, müstəqil mədəni mərkəzdən də söhbət gedir. Bu sahələrdə müxtəlif tədbirlər keçirir həqiqətən də və biz birinci olmuşuq bu sahədə. Bəzi mərkəzlər
Avropa paytaxtları mərkəzindədir. Elə mərkəzlərimiz var ki, onlar kənd ərazilərindədir. Biz həmişə deyirik ki, cəsarətli ol, maraqlanan qal. Bu bizim bir motivasiyamızdır. Bizim çoxlu layihələrimiz də var. Nəyə görə biz şəbəkəmizi xoşlayırıq? Çünki bir çox proqram var ki, biz onu istifadə edə bilərik. Məsələn, potensialın artırılmasıdır, işçilərin mübadiləsi proqramlarıdır. Məsələn, Arduino bu il iştirak edibdir bu tədbirdə. Biz eyni zamanda Avropa miqyasında böyük layihələr də həyata keçiririk. Biz burada sektorlarımız üçün müxtəlif mövzuları qaldırırıq, məsələlərə toxunuruq. Xüsusilə də kreativ sənayələrdir, təhsil sahəsi platformalarıdır, mədəniyyət sahəsi də və bir neçə laboratoriyalarımız da var ki, onlar birgə əməkdaşlıq edir. Başlanğıc üçün demək istədiyim buydur. Təşəkkür edirəm və sözü sizə qaytarıram. Çox sağ olun. Əsli Səmədov ilə biz sözümüzü davam edirik. Yaradıcısıdır. Üç qitədə, 10 ölkədə yaşayıbdır. Çox prestijli mədəniyyət qurumları ilə əməkdaşlıq edibdir və Mədəniyyət Nazirliyinin Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin müşaviridir və 2019-cu ildə Qarvino 6-nı başladı Bakıda. Bu belə bir yerdir ki, bu bir məkandır, qaleriyadır və əsl özü bu layihə barəsində əlavə məlumat verəcəkdir. Təşəkkür edirəm. Söz verilir sizə. Bəli, çox sağ olun giriş sözünüzə görə. Bir qədər mən dəqiqləşdirim. Mən 2014-cü ildən 17-ci ilə qədər Mədəniyyət Nazirində işləyirdim və bu xüsusi bir layihədir. Xalça sərgisi ilə bağlı mən nazirdə yardım edirdim. Mən artıq art menedjer kimi çalışıram və Avropa ilə Bakı arasında və pandemiyaya görə mən indi hazırda Bakıdayım. Ailəm və dostlarım da bundan həzz alır ki, mən onlarla qalmışam. Çox xüsusi bir tədbirimiz və günümüz var. Biz mədəni akseleratorumuzu başlayırıq. Bu, böyük bir addımdır bizim üçün. Müstəqil incəsənət məkanı kimi Azərbaycanda çoxlu iştirakçımız var. Dünyanın müxtəlif tərəfindən iştirakçılarımız da var və bu bir maraqlı bir təcrübədir ki, biz məsafəyə baxmadan biz birgə yanaşırıq, evimizdə oturaraq, iş yerimizdə oturaraq yenə də bütün dünya ilə əlaqəliyik və bu da elə şəbəkənin iştirakçısı olmağın gözəl bir məqamıdır. TransEurope Host da bu bizim üçün belə bir fürsətdir. Keçən ildən biz bu böyük şəbəkənin bir hissəsi olduq. Azərbaycan qoşuldu bu şəbəkə və TransEurope olsa öz şəbəkəsini Cənubi Qafqaza da genişləndirdi. Biz Tartino 6 bizim platformamız var. Biz de burada ikimiz de bu iştirak edirik. Azərbaycandan iki iştirakçı var. Biz artıq hiss edirik ki, biz eyni düşüncəli qrup insanlar qrupunun üzvüyük. Mən də öz ekranımı paylaşaraq sizə mən bir məlumat vermək istəyirəm. Bizim layihəmiz barəsində Tardino 6 bu nə deməkdir? Və deyəcəm ki, bu, biz necə inkişaf eləmişik və nə yerə gəlmişik? Bu, bir müəyyən bir gözləmə və inanclıq bir tarixçəsidir. Texin saytında olan bir məlumat var. Onu mən paylaşmaq istəyirəm. Bizim üçün çox vacibdir ki, biz bu şəbəkənin bir hissəsiyik. Çünki
Bu bizim için dünya ile bir əlaqədə olmaqdır və büyümək imkanıdır. Fikir və bilik mübadiləsini aparmaq bir fürsətidir. Tardiyon altına biz başlayanda 2019-cu ilin fevralın 1-də biz başlayanda bu da gənc bir tədbirdir. Bu bir şey tək Səmir Salahovun bir şey tək bir şey sərgisidir. Bakının mərkəzində mənim mənzilimdə. Biz fikirləşirdik ki, bunun axırı nə olacaqdır? Biz bu boşluğu doldurmaq istəyirdik. İstəyirdik ki, incəsənət peşəkarlarına dəstək verək, onlara bir şey yardım edək və bu rəssamları böyüməyə vardır edək və biz öz missiyamızı müasir incəsənətin inkişafına dəstək vermək kimi müəyyən edilmişdir və əsas diqqətimiz də Azərbaycana diqqət yetirmək və gender identifikasiyası və bərabərliyi nəzərə almaqla biz çalışdıq bu işimiz inkişaf etsin, amma qeyri-müəyyənlik dövründə bu asan da bir şey deyil. Bizim həmkarlarımız da bizə köməklik göstərdi və biz tədricən və yavaş-yavaş əlimizdən gələni bu şəraitdə edə bildik. Bu əlavə şəkillərdir ki, bunu təqdim edirəm. Əfsuslar olsun ki, yığıncaq pandemiyaya görə keçirmək mümkün deyil. Amma bizim ilk tədbirin bu sənədli izləri ona dəlalət edir ki, bizim belə deyək, cəmiyyətimiz, rəssamlar ki, buna gəldi, onlar hələ də o vaxtı bizi dəstəklədi və hələ də bizi dəstəkləməyə davam edir. Və Tardina nədir və o necə yaralıdı və inkişaf elədi? Məqsədimiz və hədəflərimiz nədir? Missiyamız nədir? Qısaca mən göstərim ki, 2019-cu ildə biz buna başlayanda əsas sözümüz spontanlıq idi. Sadəcə bizim fikrimiz vardı ki, eksperimentlər olsun. Biz bilirdik ki, uğurlu ola bilər, uğursuz ola bilər, böyük bir şey çevrilə bilər, amma həmin deyilikdir ki, bunun axırı nə olacaq? Biz çalışırdıq bu diyalog platforması olsun və vurguladıq ki, biz bir qurum deyilik. Çalışdıq incəsənət xadimlərini, işçilərini biz dəstəkləyik, ancaq heç kimlə rəqabətə girmirdik. Bəli, hər bir şey öz pulumuz hesabına baş verildi. Biz deyəndə, öz pulumuz deyəndə qrupumuz çox kiçik bir qrupdur. 4 nəfər kuratordur. Bakı, Paris və Dubai'də yaşayan 4 nəfərdir. Olga həmkarım buradadır. Azad Asifürüşya, o Paris'dədir. Leslie Grey'de və Dubai'də olan bizim kuratorumuzdur. Bir qrup həmkarlarımız var ki, onlar layihə əsasında bizim iştirak əlaqə qurur. Məsələn, təlimlərdir, seminarlardır. Günel və digərlərə mən minnətdarımı bildirmək istəyirəm dəstəklərinə görə. Bəzi tədbirlərimiz oldu həmin illər. Potensialın artırılması, sərgilər, seminarlar. Bu da Venesiyada olan bizim layihəmizdir. Bu ilk müstəqil incəsənət tədbiri idi ki, bir təşkil edir və 2019-cu il mayında Venesiya Biennalından da üst-üstə düşdü. Bir tədbirdən o birisi tədbir əmələ gəldi, biz fəal olduq, amma aydın deyil idi ki, bizim gələcəyimiz nə olacaqdır, biz nə etməliyik ki? İstanbul müasir incəsənəti sərgisindəki bizim şəkillərimizdir. Biz başa düşdük ki, bu dəstək bizdə var və çox minnətdarlıqla bunu qəbul elədik. 2020-ci ildə tam olaraq bu bir tam il ərzində Tech Network-dən bizim yol göstərənlərimiz bizə dəstək verdi, istiqamətləndirdi. Bizim qorxurduq, yorulmuşduq, imtinalarımız oldu, qəbul olunmadı bəzi fikirlərimiz, motivasiyamız sıfıra düşdü, xərclərimiz də yüksək idi. Yəni ki, şübhələrimiz də var idi, ancaq bunların dəstəyi çox vaxtında düşdü.
Tarcina kimi layihəni biz həyata keçirməsəydik, başlamasaydık, başka imkanlardan da biz məhrum olacaqdıq ki, bu layihələr belki de daha yaxşı ödənişli işlerle de məşğul olabilirdik. Ancaq biz bunu etmək istəmirdik. Biz oturdurduq, fikirləşdik. Texnikdən olan böyüklərimiz də bizə yardım göstərdi, istiqamətləndirdi və artıq gələcəyi başqa gözlə baxmaq imkan verdi ki, biz yanaşmamızı dəyişdik və oturduq, təzdən planlarımızı cızdıq və bu həftə daha sonra xüsusi iclasımız olacaq. Biz bunu Çex Startup proqramları barəsində müzakirələrimizi aparacaq. Bu, Qafqaz regionundan bağlı. Mən bilirəm ki, bizim mərzəçilərimiz bu məlumatı verəcəkdir. Salam Sinema Tarcina 6 ilə bağlı. Bu, müstəqil təşəbbüslər Bakı günləri ilə, Bakı günləri ilə bağlı. Müsbət düşüncə formalaşdı və dünyanın dəyişməsi özündə baş verən dəyişikliklərdən başlayır və biz bunu çalışdıq, dərk edib tədbiq edək ki, auditoriyada sorğular keçirdik, pandemiyanın təsirini araşdırdıq və bu bizim gözümüzü açdı və biz daha yaxşı başladıq başa düşmək ki, nəyi, necə və daha yaxşı edə bilərik və şəbəkəmizə hansı sahələrdə, imkanlarımızı, vaxtımızı hansı sahədə istifadə edə bilərik və biz də bir çox tədbirləri elə belə formada keçirdik və mikrokomissiyalar tərəfindən bunu maraqlıdırsa da bizim web saytımızda onlar barəsində məlumat var. Bəzi insanlardır ki, kimlə biz əməkdaşlıq eləmiş, onların da adları var və rəqəmsal formada biz əməkdaşlıq elədik. Biz bir sıra tədbirlərdə iştirak etdik və başqa bir maraqlı məsələ o olmuşdur ki, biz rəqəmli proqram da yaratdıq. Bu rəqəmli bir rəsimdir. Tədricən bu o qədər maraqlı oldu ki, bizim auditoriyada və potensial tərəfdaşlarımızda ki, biz içəri şəhərdə bunu tədbiq edirik. Müsbət rəylər də aldıq. Bu da bizim layihələrimizdir ki, onları biz həyata keçirmişik. Burada layihələrimizin əyani təsviridir. Orhan Hüseynovun Bakıdakı bir rəssamın bir əl işləridir, işləridir. Yəni, biz başa düşdük ki, əlimizdə olanı minnətdar olmalıyıq və buna düzgün yanaşmalıyıq, vaxtı düzgün sərf eləməliyik ki, bunu təbliğ eləməliyik ki, incəsənət işçiləri adından bu dəyişkən dünyada, çünki hamının səsi eşidilməlidir və bir çox mühüm vacib rəy və ideyalar formalaşmışdır ki, əks təqdirə onlar barəsində heç, bəlkə də heç kimdə eşitməmiş olardı. Növbəti 24 ay üçün planlarımız var, fikirlərimiz var. Amma başa düşürük ki, pul puldur. Biznes dünyasında da eyni bir şeydir. Əfsuslar olsun ki, mədəniyyət üçün də bu belədir. Bir çox mədəniyyət institutu xərcləri barəsində düşünür, işıq puludur, nə bilim, iştirak pulları necə vermək olar. Yəni, bu əslində eyni suallardır, eyni məsələlərdir. Yəni ki, söhbət ondan gedirmir ki, tək bizdə qorxu və şübhələr vardı. Azərbaycanda da var idi, bizim həmkarlarımızsa daha böyük regionda, məsələn, Şərqi Avropa Mərkəzi Asiyadan da belə bir rəylər bildirirlər və biz başa düşdük ki, böyük şəbəkənin hissəsi olması onun qaymağı odur ki, paylaşırsan biliklə, təcrübə ilə və Trans-Europe Holds-dan biz çox minnətdarıq ki, belə bir proqram təşkil olunur. Ki 2021 üçün bu bizim üçün bu il bu həmrəylik və birgə işlər bir günüdür. Yəni ki, bizim canlarımızın, ruhlarımızın və mədəni qurumlarımızın təzdən həyata gətirilməsi bir il olacaqdır. Bəzi məsələlər bizim üçün çox vacibdir.
Bu bir iştahçılığı nezarda tutulan bir programdır. Biz de çalıştık öz auditoriyamızdan örgene hansı mevzu onları maraqlandırır. Spikerlerimizi de cəlb edelim ki, hamı onları dinleyebilsin. Hamının gözləntilərini təmin etmeye çalışırıq. Ümid edirik ki, yaratdığımız hamınız için maraqlı olacaktır. Ve çalışırıq bugün sizi destekleyip ve əlavə yardım göstererek ki, bu öğrenme prosesi daha sonra fiziki olarak olabilsin Bakıda bu canlı müzakirəyə keçsin ve tek bilik ve məlumatla paylaşmakla değil, diyalog kurmak da vacib olacaktır. Bizim için bir nömrə təbii ki Mədəniyyət Nazirliyidir ve çok şadıq ki, Mədəniyyət Nazirliyi bizim iki iclasımızda iştirak edəcəkdir. Məsələn, 7-ci iclasımızda ki, biz kreativ sənaye barəsində danışacağıq. Və sektorlar arası əməkdaşlıq və mübadilənin təsirini müzakirə edəcəyik və maraqlı, Qafqazdan olan maraqlı mərzacılar olacaqdır. Öz təcrübələri barəsində danışacaqlar. Kreativ işçi olarak hansı çətinliklərlə karşılaşıblar, o barədə məlumat olacaktır. Əsasən Azərbaycan ve Gürcistan nümayəndələri olacaktır. Ve 11-ci iclasda da iştirak edəcəklər. Burada yeni Azərbaycanın yeni mədəniyyət siyasəti təqdim olunacaqdır. Ve Mədəniyyət Nazirinin nümayəndəsi Elnur Əliyev Nazir Kerimov'un müşaviri, o art menedjer ve məsləhətçi Kristina Farinya ile birlikte burada maraqlı müzakirə keçirəcəkdir ki, yeni Mədəniyyət Nazirliyi, onun yeri, yeni ideyaları, fikirləri, mədəniyyət siyasətli, siyasətlə bağlı planları, növbəti 5 ilin planları, strategiyası barəsində məlumat veriləcəkdir. Biz ümid edirik ki, mədəni akselerator eyni zamanda bu müzakirələr üçün də katalizator da olacaqdır ki, necə müstəqil incəsənət işçiləri, muzey işçiləri, kitabxanaçılar, kuratorlar, rəssamlar necə bu prosesə, proqrama öz tövbələrini verə bilər və hər şey yaxşı olsa biz qalereyanın tabarında görüşə bilərik Şirvan Şahın yanında. Bəli, bu bizim ben çıxışımın elə mövzusu bu idi. Bu şəkillə mən yekunlaşdırmaq istəyirəm. Çünki mən elə gəlir ki, bu çox vacibdir. Bizim panelistlerimiz de yani bu 2010 yılından Milan'dan bu başladı mesela. Yani bak görseniz, fikir verseniz bu Tarcino'da R harfi xüsusi olarak qeyd olmuşdur. Mən səhvən bunu yazmıştım. Ama səhv etmenin gözəlliyini de mən başa çıxdım. İtalyan Tardino İtalyan dilinden bir qədər gecikmiş demektir. Biz bunu aslında belə həmkarımızla, həmkarlarımızla bunu başladık. Bu bizim yanaşmamızı əks etdirir. Çünkü biz bunu daha erken de eləyə bilərdik. Ama yenə də başlamaq için genç olmadı. Biz belə başa düşdük ki, artık vaxt indi yetişdi. Biz bir toplaşıb birgə eləməliydik. Həmkarlarımızı toplamalıyıq, yalnız ondan sonra bizim səsimizi eşidəcəklər, fikirlərimizə dəyər verəcəklər. Kevimiz yanaşmasını da bir tədbiq edik. John Tronton'un ortaya koyduğu bir fikirdir. Yəni hamını biz dəvət edirik. Bu üfüqi münasibətlərin qurulması üçün, paylaşmaq üçün biz çəkinmirik ki, açıq söhbət eləyəcəyik, hamımızın birbirimizin fikrimizi, fikrimizə hörmətlə yanaşırıq. Biz öz kompasımızı hal-hazırda ayarlayırıq və dəyişkən reallıq mühit çərçivəsində münasib olmağa çalışırıq. Bəli, çox vacibdir ki, səni dəstəkləsinlər və bir-birimizi dəstəkləyək. Bunu etməyə çalışırıq və vaxtınıza, zamanınıza görə təşəkkür edirəm. Elena,
sizden başlayaq. Sizin fikir ve təcrübənizə əsasən uğurlu dövlət vətəndaş cəmiyyəti əməkdaşlığın qurumunu pişirmək üçün hansı ingredientlər lazım? Resepti nədir bunun? Çox mürəkkəb bir məsələdir. Əslində mən amma inanıram ki belə əməkdaşlıq mümkündür. Siz artıq qeyd etdiniz, mən Xorvatiyadan gəlmişəm. Xorvatiya Balkan ölkələrinin bir hissəsidir. Bu əməkdaşlıq çox faydalıdır, dəstəkləyicidir bu müstəqil mədəniyyət mərkəzlərinin icmaların yaradılması üçün və ən vacib məsələ də təbii ki o etibardır və səbirdir, çünki burada iştirakçılar çoxdur, məsələlər çoxdur. Və beləliklə eyni zamanda nəinki mədəni, eyni zamanda tip və s. məsələlərdir. Deməli, mənim təcrübəm nəyi söyləyir? Adətən bu cür ya regiona bağlıdır, ya da ki, şəhərə bağlıdır. Bir tərəfdən isə bizim bütövlükdə ayrı müstəqil sektorlar var. Burada mədəni, yəni mədəniyyətlə bağlı olan insanlar, bunlar təbii ki, fiziki yerə ehtiyacı var. Ona görə də orada proqramlar təşkil olunur. Beləliklə, məsələn, bəzi hallarda bu yerləri kim kirayə alıb, icarəyə götürə bilər? Yəni burada QXT-lər ola bilər, ya da başqa tərəflər ola bilər. Eyni zamanda bu cür işlər, bu cür məkanları onlar həm tərəfdaşlıq olaraq verə bilərlər, dəstək olsunlar və onlara yəni işləməyə imkan yaradır. Amma Əsli xanım dediyi kimi heç də asan deyil. Yəni belə bir mədəniyyətlə işləyən rəssamlar və xadimlər üçün işlərə təbii ki, yəni bizim layihələrimiz var və s. biz daha çox işləməliyik, nəinki institutlar və təsisatlar müqayisədə, amma biz yaradıcılıq insanları, dəyişikliyə təkan verən insanlardır, biz iş məsələləri sürətləndirən tərəflərdir. Yəni və bu cür işlər, bu cür məkanlar həm balans, yəni burada həmin bu proqramları təmin edənlərə də tədbiq olunur. Bəli, təşəkkür edirəm. Çox sağ ol. Çox sağ ol. Məncə bu istiqamətdə bu ən vacib elementdir. Bəli, doğru. Əsli xanım, siz söylədiniz ki, yəni müstəqil sektor üçün nədir? Və adətən sizin işinizdə Azərbaycanda mədəniyyət sektoru və bu cür mədəniyyətlə bağlı olan işləyən adamlar və rəssamlar, onlara nə cür dəstək lazımdır? Sizcə əsas, yəni 2-3 məqama toxunsanız yaxşı olardı. Bəli, buyurun. Təşəkkür edirəm, sualınıza görə minnətdaram. Məncə, mən nəinki müstəqil rəssamlar və xadimlər adından danışa bilərim. Eyni zamanda hətta dövlət strukturlarında işləyənlər var adından, məsələn, muzeylər, ya kitabxanalar, mədəni, yəni mədəniyyət mərkəzlərində çalışırlar. Çünki bu əsas sektorlar, əsas bunlar ya Mədəniyyət Nazirliyi tərəfindən tənzimlənir və bu həm Sovet İttifaqından qalan olan bir mirasımızdır. Bir çox ölkələrdə də, şərik tərəfdaşlıq ölkələrində də və Mərkəzi Asiyada da eyni vəziyyətdir. Beləliklə bizdə yəni ki, yəni dəstək çox azdır, yaxud da cari fondlar və strukturlar, bunlar bizə yəni sahibkarlıq baxımından, müstəqil baxımından və yəni əksər bu maliyyə dediyimiz kimi dövlət sektorundan qaynaqlanır və təbii ki, bu çox böyük çətinlikdir, yükdür yəni dövlət üçün və beləliklə çox məhdud imkanlar verir mədəniyyət işçilərinə və eyni zamanda bir çox rəqabət yaradır və ya
siz faktiki olarak yani imkanlar da dediğimiz gibi məhduddur. Ona göre de ben de düşünürüm ki mesela Medeniyet Nazirliği ya da ki Milli Məclis kimi diğer yani təsisatlar için çok vacib olan bir mesele de var. Yeni qanunlar bence tertib olunmalıdır ki o bu cür qanunlar bize daha dayanıqlığı təmin edebilir. Çünkü nazirliğin marağındadır bu da həmçinin. Yani belə bir mədəni təsisatların yaradılması daha çox sahibkarlıq ruhu ilə də olur, yani daha çox gəlir mənbəyi olan, auditor işləyə bilən bir tərəf olmalıdır. Və biz yeni dünyaya alışmamışıq, amma dünya artıq çox dəyişilib. Ona görə də bir çox suallar, yəni təbii ki, pulla həll oluna bilər. Fəqət fondlar, yəni bu maliyyə çox azdır. Və nəzərə alsaq ki, bax, biz təbii ki, müraciət edə bilərik, amma hələ də müraciət etmək imkanımız yoxdur, çünki qanun məhdudiyyətləri vardır. Və biz burada, məsələn, Yaradıcı Avropa barədə ayrı bir sessiyamız olacaq və bununla bağlı da ayrı söhbətimiz olacaq. Eyni zamanda bu müzakirədə həmçindən ümidvarıq ki, nazirliyin də təmsilçiləri, həm də yəni, yaradıcı sektordan və yəni, siyasəti formalaşdırma sayəsindən də işçilər olacaq. Ümidvarıq ki, belə olacaq və biz inanırıq ki, məsələ bəzən birbaşa maliyyə məsələsində deyil, sadəcə nəyisə bir təlimatı, bir məsləhəti lazımdır. O bir tərəfdən isə təhsil və bir təhsildə də təbii ki, yəni ki, Azərbaycanda eyni zamanda daha geniş məsələdir və bizim hər məruzəçi ilə, məsələn, bu proqramın başlanğıcında söhbətlərimiz olmuşuz. 13-cü sessiyamız, 20, aprelin 29-u olan o görüş, bax, bu cür təhsillə bağlı olan çətinlikləri əhatə edəcəkdir. Rəssamları daha geniş, parlaq dünyaya necə hazırlaya bilərik, necə dayanıqlı və dözümlü bunları edə bilərik. Və təbii ki, dayanıqlıq mövzusu da bizim sessiyamızda, yəni həm ikinci, həm üçüncü həftədə bizim eyni zamanda şəbəkədən gözəl rəhbərlərimiz iştirak edəcək, direktorlar, rəhbərlər, Debrera kimi təşkilatlar və digərləri. Və beləliklə, yəni ondan görüşün gözəlliyi odur ki, siz elə insanlarla görüşə bilərsiniz ki, yəni siz onları real həyatda da məsələn, görmək imkanınız olmazdı, ya da ki, sadəcə olaraq elə asanlıqla görüşə bilməzdiniz onlarla. Bəli, suala görə minnətdaram. Çox sağ ol. Təşəkkür edirəm, Əsli. Qısa cavab məncə gələcək necə olacaq? Çox, demək çox çətindir. Pandemiya indi baş verir, gedir. Mən bilmirəm mədəniyyətdə nə olacaq və necə bir davam edəcəyi. Ümidvaram ki, biz də dayandığımız yerdən başlaya biləcəyik. Amma eyni zamanda digər aspektlər var, digər perspektivlər də açılacaq məncə. Avropada nəyi görürəm? Biz mədəniyyət təşkilatları barədə danışanda yəni və bu məsələ nəinki keçmişi düşünmə, eyni zamanda bizim yaşadığımız bax, bu anı və gələcəyi də düşünmək lazımdır. Ona görə də mən də bunu tez-tez, yəni bu tez-tez barədə düşünürəm, mənim üçün çox dəyərlidir. Çünki biz bir yerdə işləyəndə o zaman ən yaxşı layihələrimiz o vaxt keçirilir. Çünki biz, məsələn, şəbəkədə biz bir-birimizə dəstək ola bilərik və təbii ki, bir-birimizə resurslarla paylaşa bilərik. Əsli, bəli, buyurun. Mən İrənə ilə razılaşıram, həqiqətən də. Məncə, biz
dövlət təşkilatlardan öyrənə bilərik və dövlət təşkilatları da bizdən öyrənə bilər. Və mən heç vaxt dövlət təşkilatlarında işləməmişəm, ancaq kənardan xarici konsultant olaraq çalışmışdım. Amma bilirəm, bu təcrübədən bilirəm ki, muzeylər, məsələn, necə işləyir, ya da ki, Mədəniyyət Nazirliyi Azərbaycanda necə işləyir və eyni zamanda xarici bizim təşkilatlarla işləməyə imkanımız olmuşdu. Ona görə də insanlar, məsələn, necə birgə məkanları yaradırlar, həlli yolları necə görürlər. Və mənim üçün bu çox vacib idi. Və eyni inancları yəni müəyyən etmək lazımdır və bu baxımdan məncə çox bəxtim gətirdi. Çünki mən indi artıq öz yerimi məncə tutdum. Çünki bizim Tardino komandamız çox uğurlu şəkildə balanslı oldu və bu dəyərlərinə ortaqdır və tex şəbəkənin bir parçası olmaq da eyni düşüncədir, eyni hissi. Dövlət təşkilatları ilə bir yerdə isə məncə onlara daha açıq olmaq vacibdir, daha çox eksperiment etməyə açıq olmaqdır və eyni zamanda rəssamlarla bir yerdə işləmək imkanları olmalıdır. Məncə rəssamlarla və kuratorlarla, çünki bir çox yeni ideyalar kənardan gələ bilər və bu qarşılıqlı şəkildə faydalı ola bilər həmin və bu dövlət təşkilatının brendi üçün, nüfuzu üçün, çünki onlar yeni bir və maraqlı və qeyri-adi bir şey göstərə bilərlər və eyni zamanda bu rəssamlar üçün də və kuratorlar üçün çox faydalı olar, xüsusən əgər onlara ödəniş olunsa, həmişə yəni bunu peşəkar şəkildə bir növ rəsmiləşdirmək lazımdır və təəssüf ki, bizim, yəni bax bu dünyanın bu hissəsində rəssamların və kuratorların, xüsusən sərbəst kuratorların və sərbəst rəssamların işi maliyyə baxımından qiymətləndirilmir. Biz bunu bir növ müzakirə etməyə, izah etməyə çalışırıq ki, bunu büdcəyə də daxil etmək lazımdır. Bu xərclər nəinki böyük bir tədbirlər görməkdir. Məsələn, bizim yanaşmamız da belə idi ki, partnerlarımıza hər birinə dəstək olmağa çalışırıq. Bəli, təşəkkür edirəm. Ümidvaram ki, cavab verdim. Təşəkkür edirəm, Əsli. İrəni, çox sağ olun. Xüsusən öz təcrübəmdən yola çıxaraq deyə bilərəm ki, Trans-European Network bu şəbəkə həqiqətən mən bir çox suallarıma cavab verməyə kömək etmişdim. Mən buna necə kömək edə bilərəm, necə proqramları yarada bilərəm, pulu necə tapa bilərəm, amma ən vacibi mənim üçün biz sadəcə həmişə bir yerdə idi və biz də tək özümüzü tək yəni hiss etmirik, yəni tənha deyilik. Bu, belə bir cavab verə bilərəm, amma o biri tərəfdən isə çağırışlar çoxdur. Təbii ki, bu cür yəni bir mərkəzi qurduqda yəni çətin ola bilər, amma şəbəkə olduğu halda siz başqa tərəflərindən təcrübələrini öyrənə bilərsiniz, yaxud hansı biliklər lazımdır və s. Yəni, çox böyük insanlar, təcrübəli şəxslər var, onlar da bu təcrübəni sizinlə paylaşa bilərlər, təkliflər irəli sürə bilərlər. Amma əvvəldə həmişə təbii ki, hər şey çətindir və burada da, yəni, istisna deyil, məncə, yəni, fərqi yoxdur. Bu yer, deyək ki, yəni, lider dağıdılmışdır, ya da infrastruktur yoxdur, hələ hazır deyil. Amma bundan istifadə etməyə başlayın. Yəni, bu bir eksperiment ola bilər. Həm yerli icmailə, həm şəhərlə yavaş-yavaş biz bax bu binalara yenidən yəni dəyişə bilərsiniz. Nə ki, yeni bir binanın yaradılması ya başqa bir şey. Məncə bir çox kəs, mədəniyyət, həqiqətən böyle yüksək mədəniyyətdir. Yəni, mədəniyyət dedikdə
daha çox mirasa bağlıdır və ya keçmişə bağlıdır. Biz isə trans-Avropa olsun elədiyi işlər isə biz yeni səviyyəyə bunu qaldırmaq istəyirik. Çünki trans-Avropa olsa gəldikdə, yəni başqa bəzi mədəniyyət var, tarix var, amma bunlar yeni kontekstdə formalaşır artıq. Yeni məzmunla doludur. Və təbii ki, biz çox gəncik, yəni təşkilat olaraq biz heç də qeydiyyata alınmamışıq, amma ümidvarıq ki, bir gün olacaq. Və biz təbii ki, bir mədəniyyət dedikdə özümüz nəzərə alaraq, mədəniyyət bizim missiyamızda əks olunur və bizim missiyamız müasir incəsənət və müasir rəssamlarla bir yerdə işləmək, bu diskursu yaratmaqdır və rəssam icmamıza dəstək olmaqdır.